Track House'da Exclusive. Bəzilərinin işləmir kəlləsi Kompüter səsilə insanın səsi Eyni deyil, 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 eyni deyil Eyni deyil, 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 eyni deyil Mırt olubdu yastan olla gəlməyi Qəqəşlar uydurub tutub gülməyi Deyir bu mərhum kimisinin ölməyi İtki deyil, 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 itki deyil İtki deyil, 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 itki deyil Qayı saxladı 50 manat zərmən Pulun var sürürsən hər şey rəhmən Sən necə sum qayıtdı sanki nömrən 50 deyil, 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 50 deyil 50 deyil, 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 50 deyil Qaqaş görürsən 20 yaşında Nətər borçlanır kredit maşında Elə bil pempat Yıbdı başında Çirpi deyil, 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 çirpi deyil Çirpi deyil, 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 çirpi deyil Basa basa da kız görəndə gelirsən Qolunda tərlədiyi bildirirsən Hələ eyli bu qıza da sual verirsən İsti deyil, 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 isti deyil İsti deyil, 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 isti deyil Avara həyat sürmə öncədən dediğim Səbəb budur xətridi çox istədim Belə baxıram sənin ahırın yetim Bəlli deyil, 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 bəlli deyil Bu dəqiqə WhatsApp amma bir nömrədir Facebook'da çoxalan adam xəstədir Vəhşi deyil, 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 vəhşi deyil Vəhşi deyil, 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 vəhşi deyil Sürdüyün Prioranın var yeri Sən qabaqda qızları yatdın geri Yetim 5-6 balan var heç biri Rəsmi deyil, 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 rəsmi deyil Rəsmi deyil, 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 rəsmi deyil Yaxşı qardaşlarla qurmuşuq təmas Hər kəsin xarakteri var özünə xas Bizə görə qərdəşli əsasdır əsas Dengi deyil, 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 dengi deyil Dengi deyil, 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 dengi deyil Başı da astronotqalarda dolaşdı Sumqayı tac etməyə razılaşdı Qız yanaşdı taksidi biz yanaşdıq Taksi deyil, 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 taksi deyil Taksi deyil, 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 taksi deyil İzah edirəm deyil, spirtli məhsul İçib qaladlanırsam vəziyyət bu Nənəm hələ başa düşmüyür ki, red bu İçki deyil, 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 içki deyil İçki deyil, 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 içki deyil Ceyimlə ölçülmüyür heç bir şeyim Bilən bilir, bilməyən də mən deyil Xaloğlu zövqüncə qeydiyin ceyim Mənfi deyil, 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 mənfi deyil Mənfi deyil, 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 mənfi deyil Sən güllü kumanda Zora bu bir yanda Mayka bu yanda Sərgi deyil, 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 sərgi deyil Sərgi deyil, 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 sərgi deyil Mahnıya səs ver 150-di sürət Başa düşən insan başa düşsə əlbət Zarafat yana yazdığımız bu söhbət Sikdi deyil, deyil, deyil